Herkes salam dostlar, mən Bəxtiyar. Mən də Əliyar. Mən Bəxtiyar, bu Kamran. Mən də Kamran. Səhərdə sorğu keçirəcəyik. Nə sorğusu keçirəcəyik ama? Sorğu ki, yani yer üzündə elə sual yoxdur da. Mən TikTok'da gizli suallar verəcəyik. Aha. O ki... Niyə gəcəyik? Kanala like olsunlar, like atsınlar. Kanala like atsınlar. Kanala like atsınlar. O ki, gizli suallar verəcəyik. Ən mənasız, ən dəxil suallar. Video kesmemişsen qabağa altdan kanala abone olun, videoları like edip altdan kommentə şərh bölməsində fikrinizi yazın. Kommentə şərh bölməsində abone olsunlar, like atsınlar, bildirişlər də atsınlar, atsınlar, dislike eləsinlər. Edeyim, fərqi yoxdur, like, dislike ne istəyir? Altda da Instagram'ı istəyir. Çoxlu kommentə yazsınlar sonra. Instagramlarımıza takip atsaq, sevinərik, TikTok'umuz da var. Dilim dolaşdım ben, bu nədir? Option dostlar. Hamısını eləyin, eləmsə canınız sağ olsun. Bir də abunə olsanız bildirişlər açsın. Əsas bildirişlərdir. Kim abunə olur, bir də bildirişlərə baxsın, o açılsın. So. İndi keçək. Qurtardın sən? Sən onda keçək videomuza. Keçdik, keçdik. Adı neydi qaqa? Şahin bura. Şahin. Şahin, sualımız belədir. Paltar yuyanla ət çəkən maşın qəzası zamanı neçə nəfər ölüb sizə? Paltar yuyanla ət çəkən maşının qəzası neçə nəfər yaralanıb, yəni neçə nəfər ölə bilər? Neçə nəfər paltar yuyanla ət çəkən? Ay, Nərbala deyəm qədərəm, xaladiyyə qısa, tanımadın məni. Hə, qardaşım. Dəqiqə, bura bizim məzələnsin səncə. Bu nə suallardır səncə? Yəni qəzada simi kimi ölür? Bura... Uzaq başı, uzaq başı. 31 nəfər ölər başım bağlı. Adın neydi? Raul Ağa. Raul, akulalar oyaqdılar, yatmıyub, yoxsa yatub? Akulalar çünqaytdan çıxırdı, ağa. Sağ ol. Hoş geldin, nefes. Adın nədir? Əhməd, Əhməd. Əhməd, sən çaşmaz idin, ey dost, canan səni kimi çaşdırdı? Niyə çaşdırdı? Canan çaşdıran çaşdırdı, mən nə bilim üçün çaşdırıb. Əhməd, divicəyə nəsə alıb çaşdırıb da. Ya bu cana... Nə olub qaqa? Sən çaşmaz idin, ey canan səni çaşdırdı. Düşdün ələ dövran, dövran səni çaşdırdı. Adın nədir? Orxan. Orxan, sualımız belədir. Bakı bizə, Miami bizə, Sumqayt nədir? Sumqayt nədir? Və... Ha? Gəlmiyəm qayq, Hollandiya. Hollandiya? Dəyin. Bakı bizə, yəni Miami bizə, Sumqayt bizə, Hollandiya. Yandır! Sən yandır. Bakı bizə, Miami. Adın nədir qayq? Famil. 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 Öpürəm sən ağzının pacomukindən, quruş dəlindən deyən şair. Burada nə demək istəyirdi? Mən nə bilim nə demək istəyirdim. Hə, bu nəsə? Şair orada gözəl bir sözdür. Öpürəm sən. Sofə saldılar, mən. Öpürəm sən ağzının pacomukindən. Nə demək istəyirdim? Qaqaş deyəndir. Hüsav, sualımız belədir. Qaz 31-lə, qaz 24-ü bir-birinə vuranda neçə eləyir? 10 tərəf yadından qalır. Qalmıyor yadında. Qaz 34 ilə hafta xuriqanlıq olur, başıma canım. Yəni qaz 31 ilə qaz 24-ü birinə vuranda bilmirsən cavabı? Partizan edir yayın. 69 be? Aa, 69 nədir? Partizan edirdi. 69 nədir ümumiyyətlə? Aa, yadına qalmış ki. 69 bilmirsən nədir? Bu yadına qalmış, sənə deyə yalan deyə. Adın nədir? Akşin. Akşin? Akşin! Heç panikdə pomidor yetişdirmirsən? Panikdə? Ya, pomidor. Yox. Yox? Yəni deyilər panikdə, yəni pomidor çox keçin olur, yəni bir şey çıxdır. Oy, bləəəə, bu nə bu? Aaa. Oy, bləəəə, sağ ol da kök, oy bləəəə, mən fokus olum, oy bləəəə. Adın neydi ki? Haqverdi bura. Haqverdi? Yəni, sualımız belədir, düz nədir? Saada, saniyə, yoxsa dəqiqəyə? Məzələsən bura. Yox, yəni sual da. Saat nə? 2-yə qaldı. Və sən də saat nəsədə? 2 tamam. Sənə sual da. Adın nədir? Nihat.
Nihat, sualımız belədir. Şəşəşəşəşə camalın kəkəkə kəmal olub deyəndə nə başa düşürsün? Heçsin. Niyə? Necəyəm, heçsin. Mənə bax görüm. Bax. Bizimə bax görüm. Bax. Kimən mi? Mən nə bilim kim? Rezamin deyə ortalıqdan da. Adın neydi ki? Süphan. Süphan? Süphan, həyatda ən çox istədiyin şey nə olub? Yəni, nə istəmsən? Həyatda istədiyim bir şey olub ki, 07'm olsun. 07'm? Bəli. Əli hökməsən. Qardaş, bundan istəyirsən, bundan istəyirsən, yoxsa alınmalı, yoxsa bundan istəyirsən. Hansına istəyirsən, bırak, deyiləm bir. Sən canımın sağlığı. Heç bir şey. Onlar hamısı da var məndə, yəni ehtiyacım yox. Adın neydi ki? Niyaz. Niyaz? Hə. Niyaz, sən mənim AYM-sən deyəndə nə başa düşürsən? Çox yol var, çox yol var. Birinci dəfə də belə sual eşidirəm. Yəni sən mənim AYM-sən deyəndə nə başa düşürsən? Sən mənim AYM-sən. Adın nədir ki? Asif qardaş. Asif. Asif. Düz nə deyilir qaqa? Saada, saniyə yoxsa dəqiqəyə? Saada. Niyə? Saat deyilir qaqa. Saat deyə bilərsiniz mən. Saat qardaşım. 15 dəqiqə işləyib sən. Və sən saat geçir. Məndə 3 dəqiqə. Sən saat. Adın nə idi? Kənan. Kənan? Bəli. Kənan, sualımız belədir. Sənə... Sizə yəni əjdaha lazımdır, yoxsa nəyi? Şarib nə demək istəyirsiniz? Yazıcam da, nə oldu be? Əjdaha. Yoxsa əjdaha lazımdır, yoxsa nəyi? Necə yəni, əjdaha? Ardı nədir yəni, əjdaha lazımdır, yoxsa nəyi? Necə yəni?